Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Yol qəzasında azı 13 nəfər ölüb. Pakistanın Pəncəb əyalətində 2 avtobusun toqquşması ilə baş verən yol qəzası nəticəsində azı 13 nəfər ölüb. Oku24 komitası istinadən xəbər verir ki, avtobuslardan biri təkərinin partlaması nəticəsində aşıb. Daha sonra digər avtobus və daha bir avtomobilə çırpılıb. Yaralılar xəstəxanaya çatdırılıb, onlardan bəzilərinin vəziyyəti ağırdır. Müğənni Manaf Ağayevin ailəsində ağır itki baş verib. Axşam az xəbər verir ki, bu haqda aparıcı Xoşqədəm Hidayət qızı Günaydın Azərbaycan verilişində deyib. O bildirib ki, ifaçının bacısının həyat yoldaşı Akif Quliyev vəfat edib. Onun ölümünə səbəb ürək çatışmazlığı olub.